Şəkidə bıçaqlanma olub. Hadisə bugün saat 15:00 radələrində Sabit Rəhman küçəsində yerləşən bazar ətrafı yaşayış binasının həyətində qeydə alınıb. Şəki şəhər sakini 1981-ci il təvəllüdlü Əbdurrahmanov Etibar Rəhimoğlu 90MC583 nömrəli Opel markalı avtomobili ilə hərəkətdə olarkən anidən qarşısını hələlik adı məlum olmayan Şəki sakini kəsərək Etibar Əbdurrahmanovu bıçaqlayıb. Sürücü idarəetməni itirib və avtomobili maniyyə vurub. İstəyinə tam çata bilməyən şəxs hadisə yerindən dərhal qaçıb. Yaralı təcili tibbi yardımla Şəki Mərkəzi Rayon Xəstəxanasına çatdırılıb. Ona sağ qolunun 1/3-nin kəsilmiş yarası diaqnozu qoyulub və ambulator müalicə üçün evə buraxılıb. Bıçaqlayan şəxsin axtarışları davam etdirilir. Fakt araşdırılır.